Bakıda trans qadın müğənni məktəblərin də iştirak etdiyi bir anın tədbirində oxuduqdan sonra medianın hücumuna məruz qalıb. Samira Şah adlı müğənni Bülbülə Mirzə Ələkbər Sabir adına mədəniyyət evində keçirilən tədbirdə səhnəyə çıxıb, mahnısını səsləndirib, tamaşaçılar isə onu alqışla qarşılayıb. Amma media həmin görüntülərin yalnız bir hissəsini paylaşaraq ictimai narazılıq başlığı ilə yayıbdı videonu. Bütün bu hayküyün də ardından qadını tədbirə dəvət edən işçi qanunsuz olaraq işdən çıxarılıb. Bəli, sonra da həmin bu eyni insanlar translar niyə normal işlərlə məşğul olmur deyirlər. Amma görürük ki, işləməyə, öz sənətini paylaşmağa çalışan trans qadın necə cəmiyyət tərəfindən çıxdaş olunur. Hələ bu haqda Baku TV-də çox utanmaz bir reportaj hazırlayıbdı. İnsanların bu müğənni qadın haqqında nifrət dolu kommentlərini televiziyada verirlər. Küçədə insanları transların əleyhinə danışdırıb televiziyada verirlər. Bu tamamilə biabırçılıqdır, ay dostlar. Və mən başa düşmürəm ki, burada problem nədir? Səsi var, bacarığı var, oxuyur. Divijeniyası var, gedir çıxır. Siz də eləyin də. Bütün ölkəni şübhənliklə ayağa qaldırıb həmin qızı da götürüb işsiz qoymağın nə mənası var? Bu Azərbaycanda mədəniyyət sahəsində ayrı-seçkiliyin, əmək hüququnun pozulmasının faktiki sübutudur və ən başında isə bu olanların hamısı transfobiyadır. Belə rəylərdə insanların vedrə qoşmağına bax, ağızlarına gələni yazırlar. Adamın həqiqətən əli üzündə qalır. Biz çox görməmiş cəmiyyətik.